Daha sonra belə bir sual var. 3 dəqiqəmiz var. Suallarımız çoxdur amma. TV-də uşaqları qorxuda bilən nələri izləməsi məsləhət deyil. Bir də uşaqların indiki zamanədə internetə bu qədər maraq göstərməsi insanı düşündürür. Bu nə ilə bağlıdır? Deməli ki, bizə müraciət edən 70% pasientlərimiz, məsələn, fobiyası, yəni qorxuları olanlardır. Məsələn, bilmirəm, indi nə qədər düzgündür mənim bu filmin adını çəkməyim. Məsələn, Tək Türkiyə və yaxud da Tək Türkiyə, belə bir film vardır. Səbət eləmirəmsə, Saman yolundadır. Və Polad'ın filmi Kurtlar Vadisi. Amma bunların heç bir uşaqların izləyə biləcəyi film deyil. Heç bir uşaqların izləyə biləcəyi film deyil. Çünki hər ikisi də müharibə dönəmi, döyüş gedir. Uşaqlar izləyirlər. Və daha sonra, məsələn, otağa girə bilməmə qorxusu yaranır onlarda. Mənim elə bil arxanca kimsə gəlir. Və yaxud da hazırda uşaqlar daha çox oynadıqları oyunlardan bir Subway Surf oyunu bu, məsələn. Orada, məsələn, oyunçu qaçır, arxasıca isə komissar düşür. Düzdürmü? Bu uşaqda artıq nə yaradır? Küçədə getdiyi halda belə çönür, arxaya baxır, elə bir arxasınıza kimsə gəlir. Çünki o oyunlara və yaxud da o filmə o qədər ailədə olur ki, avtomatik olaraq onda belə bir düşüncələr formalaşır. Amma çox sevdiyim bir şey var. Türklərdə, məsələn, bir film getdiyi zaman üzərində yazılır, 7 yaş üzəri. Bu, Azərbaycanda yoxdur, çox heyiflər olsun ki, buna diqqət yetirsələr çox yaxşı olar. Mən əslində buradan valideynlərə səslənmək istəyirəm, nəyə görə? Məsələn, sinemalarda animasiyalar olur, düzdürmə? Orada qeyd olunur, 12 yaş üstü, 8 yaş üstü, 16 yaş üstü. Valideynlər çox vaxt buna fikir vermirlər. Və yaxud da bizim televizor verilişlərimizdə, məsələn, bu qeyd olunmasa da, valideynlər özləri internetdən açıb araşdırsınlar yaş dönəmlərini. Əgər animasiyalara aparırlarsa uşaqları və uşağın hələ 12 yaşı yoxdursa, yaxşı olar ki, aparmasınlar. Çünki 6 yaş səviyyəsinin animasiyası tamamilə fərqlidir və öyrədiciləri tamamilə fərqlidir. 12 yaşındakı uşağın öyrənəcəkləri tamamilə fərqlidir. Yəni, buna görə ilk öncə valideynlər özləri diqqət yetirməlidirlər buna. Reklamları izləyən uşaqlarla bağlı sualımız var. Nəyə görə uşaqlar daha çox filmlərdən çox reklamlara baxırlar, həvəslə baxırlar? Əslində, məsələn, hiperaktiv uşaqlardır, təbii ki, daha çox dəyişikliyi sevənlər. Məsələn, maraq dairələri genişdir, sadəcə olaraq qısa müddətdədir. Və reklamlar da tez-tez dəyişdiyinə görə, bunun görə, məsələn, uşaqlar daha çox reklamları sevir. Məsələn, bir dəfə qap şampununun reklamı olursa, digər dəfə, məsələn, divanların reklamıdır. Artıq hər dəfəsində fərqli-fərqli melodiyalarla, səsləndirmələrlə reklamlar olduğuna görə, onların marağını daha çox cəzb eləyir. Hətta o körpə uşaqlar olaraq, heç nə qalmırlar. Reklam gedənə elə gözlərini döyüb, efirə baxırlar. Bəli, bəli. Hə, bax, bunun səbəbi buymuş. Daha sonra belə bir sual var. Biz valideynlər uşaqlarımızla necə oyunlar oynamalıyıq? Hansı yaşda hansı oyunlar önəmlidir? Məsələn, 3 yaşa qədər daha çox pedagoji oyunlar oynanılır. Məsələn, əgər 4 yaşına qədər uşaqlar 4 rəngi bilməlidirlər. Yaxşı olar ki, valideyn onunla oynayacağı oyunlarda belə rəngləri öyrətsin. Və yaxud da daha çox motorik çalışmalar. Motorika dediyimiz təbii ki, kiçik motorikalar barmaqlardır. Bu barmaqları daha çox fəaliyyətə gətirən oyunlar oynanılmalıdır 4 yaşına qədər ki, uşaqda, məsələn, motorikada, yəni barmaqlardan birbaşa olaraq nitqa, yəni beyində nitq damarlarına signallar ötürülür. Məsələn, taç-taqlarımız var, daha sonra muncuq düzməklər var, daha sonra, məsələn, o çoxdur oyunlar əslində. Uşaqlar muncuq düzür. Oyunları var, təbii ki, bizə, məsələn, 2 yaşındakı uşaqlar var, bir dəfə gəlib baxmağınızı daha çox istəyərdim canlı-canlı. Uşaqlar muncuqları elə qəşəy düzürlər, çünki biz artıq onlardan pedagoji təlim də keçirik. Daha sonra, məsələn, 6-7 yaşı varsa, daha çox diqqətə korreksiya edən oyunlar olmalıdır. Həm şifahi şəkildə olmalıdır bu, həm də göz yaddaşını daha çox korreksiya edən oyunlar olmalıdır. Daha sonra, məsələn, 10 yaşı varsa, intellektual təfəkkür oyunları, məntiq oyunları daha çox olmalıdır. Təşəkkürlər. Daha sonra İlahi xanım soruşur ki, hər kəs salamlara, mənim uşağım cizgi filmlərində çox baxır. Uzaqlaşdırmaq istəyirəm, onu necə eləyə bilərəm? Söylədiniz ki, daha çox uşağa vaxt ayırmaq lazımdır. Nigar soruşur ki, əksər cizgi filmlərdə şiddət var. Bir də başqa dillərdə olan cizgi filmləri seyretdikdə o dilə meyil edir. Uşaq dilləri qarışdırır, nə məsləhət görərdiniz? Məsələn, 5 yaşına qədər uşaqlara 5 yaşına qədər uşaqlar sadəcə olaraq bir dildən istifadə etməlidirlər. Məsələn, əgər evdə, məsələn, Azərbaycan dilində danışılırsa, uşaq türk dilində cizgi filmlərə baxırsa, rus dilində baxçaya gedirsə və baxçada ona ingilis dilində öyrədirlərsə, istər-istəməz bu uşağın nitqlər onun beynində qarışır tamamilə, çünki hər dildən fərqli-fərqli.
və bu, bu zaman uşaqda nə yaranır? Məsələn, dillərə qarışdırdığına görə, onda, məsələn, hər sözdən bir az deyir. Avtomatik olaraq kökəlmə problemi ortaya çıxır, əgər gendə bu problem yoxdursa, məsələn. Çünki gendə varsa, məsələn, adi bir qorxu halında da kökəlmə problemi uşaqda yarana bilər. Ona görə də valideynlər, biz yenə də deyirik ki, fikir vermədilər. Əgər, məsələn, uşaq rus dillidirsə, Daşı başıma çox, məsələn, çox gözəl bir cizgi filmdir ki, bizim məsləhət bildiyimiz bir cizgi filmdir, ona baxa bilər. Amma yenə də yaş səviyyəsi. Aygül xam, Aysel xam soruşur ki, sual vermək istəyirəm ki, animasiya filmlərinin neçə yaşından baxılması məqsədə uyğundur, ümumilikdə neçə yaşından? Biz bayaq da qeyd elədik ki, animasiya filmləri göstərilən zaman onsuzla orada yaş məhdudiyyəti qoyulur. Məsələn, 6 yaşından etibarən də var, 12 yaşından etibarən də var, 16 yaşından etibarən də var. Ümumiyyətlə, izləmələri normaldır mı uşaqlar? Əlbəttə normaldır. Yəni, hər şeydən məlumatları olmalıdır. Sadəcə olaraq, yenə də orada yaş məhdudiyyəti qoyulur. Xüsusilə, 12 yaşından yuxarı olur animasiya filmləri. Yəni, 12 yaşından aşağı çox animasiya filmləri göstərilir. Aha, daha sonra redaktorumuz söylür ki, bir sual var. Uşağım 2 yaş, 1 aylıqdır. Nəsə verməyəndə özünü çırpır yerə. Yerdə uzanıb ayaqlarını döyəcləyir əld etmək üçün. Nə etməliyim deyə sual verir. Bu zaman, məsələn, kapris dönəmlərində deməli ki, onun hər istədiyi olub, yəni çağalıq dönəmində. İndi isə bundan baş edə bilmirlər. Təbii ki, yaşı artdıqca bu problem daha da artacaq. Yaxşı olardı ki, əgər özləri bacara bilmirlərsə, məsələn, əgər ürəkləri gəlmirsə, uşaq ağlayanda biraz iradəli olmaq lazımdır, düzdür. Həmin anda heç bir şey demək lazım deyil, heç bir reaksiya göstərmək lazım deyil. Sadəcə üzlərini çevirsinlər, fərqli bir, məsələn, mətbəxə keçsinlər, yata otağına keçsinlər, yəni başqa bir şeylə məşğul olsunlar. Əgər uşaq çox kaprizli bir uşaqdırsa, ağlamaq 45 dəqiqə belə çəkə bilər, 15 dəqiqə belə çəkə bilər. Yəni 45 dəqiqə, 1 saat, saat yarım ağlayacaqsa, bunu narahat olmasınlar. Əgər epileptik tutması yoxdursa, təbii ki. Yox, əgər epileptik tutması varsa, mütəxəssisə müraciət eləmələri daha yaxşı olardı. Heç bir uşaq ağlayaraq ölməyib, narahat olmayıb. Qoyun, biraz ağlasın, öyrəşəcək. Görəcək ki, ona reaksiya vermirsiniz. Səmimi deyirəm, psixologlar o qədər burada gəldilər, getdilər, danışdılar, mən deyirəm ki. Ağlayırsa uşaq fikir verməyəcəksiniz. Bilirsinizmi? Əslində, biz həmin uşağın hər istədiyini eləyərək onun özünə olan güvənin sarsmış oluruq. Və sabah cəmiyyət içində bu uşaqlar qəbul edilməyən uşaqlar olur və nəticədə onlar cəmiyyətdən uzaqlanışırlar və içinə qapanıq böyüyürlər. Yəni, içinə qapanıq böyüməkdən də digər psixiatrik problemlər yaranır. Məsələn, paranoidal düşüncələr yaranır, psixi pozuntular yaranır. Daha sonra valideynlər görəcək ki, uşaq özünə ziyan verməyə başlayır. Daha sonra valideynlər görəcək ki, uşaq öz-özünə danışmağa başlayır. Yəni, yaxşı olardı ki, necə deyərlər, uşağı asosial böyütməsinlər. Hər istədiyini əldə edərək onun özünə olan güvənini sarsmasınlar. Aygül xan, belə bir sual var, çox lakonik cavab verək ki, deyirlər ki, uşaq otağına televizorun qoyulması düzgündür mü? Məqsədə uyğundur mu? Xeyr. Uşaq otağına televizor və yaxud da kompüter belə bir şeylərin qoyulmağı yalnız yeniyetməli yaş dövründən sonra ola bilər. Əgər uşaq yaşından etibarən, uşaq yaşından etibarən əgər qoyulacaqsa, təbii ki, uşaq nəyəcək? Onun üçün rahat olacaq, girəcək otağına, arxadan qapını kilitləyəcək və bütün gün televizora baxacaq. Aha, daha sonra belə bir sual var. Özəlliklə yay dönəmində uşaqların yeməkdə biraz problemlər yaşayırlar, yemək istəmirlər, valideynlər zor tətbiq edirlər. Uşaqları yeməklə bağlı. Bu olmalıdır, yoxsa yox? Zor tətbiq etmək yox, cəza tətbiq etmək daha doğru olardı və əslində uşağın yemək seçməyi bu valideynin yaratdığı bir şeydir. Seçmək yox, bax, məsələn, yay gələndə böyük-böyük insanlarıq, bizim iştahımız küsür, qalmışdı balaca uşaqları. Məsələn, zor tətbiq etmək əvvəzində onu anlamaq lazımdır. Aha. Yemirsənsə, özün bilərsən. Əgər bunu səhər yeməyində eləyibsə, günorta yeməyinə qədər sadəcə olaraq su içə bilərsən. Yəni, müəyyən... Acından ölməyəcək uşaq, qorxmayın. Acından ölməyəcək, su verir, maya qəbul edir, uşağın heç bir problemi olmur. Çünki çox üzr istəyən bilən vaxtımız azdır. Hiperaktiv uşaqların iştahları çox zəif olur. Nəyə görə? Çünki onlar bir az, məsələn, bir qaşıq yedikləri yeməkdən belə enerji balansını normallaşdırırlar və avtomatik olaraq doyma həddinə çatırlar. Aha. Yəni, istər-istəməz onları o qədər də məcbur etmək düzgün deyil. Aha. Və uşaqları götürüb çox xahiş edirəm valideynlər. Uşağın arxasını gəzməyin qaşıq-qaşıq ki, bunu da yesən mama canı, sən papa canı, bunlar lazım deyil. Uşaq elə masa başında olsa 30-dursa daha yaxşı olar. Geyimə görə dərin minnətdarlığımı bildirmək istəyirəm. Binə Ticaret Mərkəzi 3-cü sıra, 3-cü giriş, 2-ci mağaza edər. Minnətdarlığımı bildirəm. Senior mağazasına çox-çox sağ olun. Təşəkkürlər gözəl geyimlərə görə. Yeni sezonun daha yeni gəlmiş, isti-isti geyimlərini də inşallah sabahdan etibarən yenəcəyik. Hələliksə, sabaha dək deyirik sizə.
Mövzumu çox dərindir. İnşallah irəliyən günlərdə yenə davam edəcək bu mövzu, ardı gələcək. Onun üçün də diqqətiniz bizdə olsun. Məhəmməd usta gəlin də bir gəlin sizə də çox sağ olun deyək. Olacaq, onu demirik. Çünki sabah-sabah demək lazımdır. Bəli, sabah-sabah demək lazımdır. Amma bir canla olsun verdim ki, baxın sabah çaydan hazırlayacağım nə piroq, bir də ki quymaq hazırlayacağım. Oo, məşhur quymaq. Aygül xanım çox sağ olun. Ev yiyəsi, dərin minnətdarlığımızı bildirir sizə. Bu yayın istisində gəldiniz, yenə də bizə tamaşaçılarınıza nəsə göstərdiniz. Sağ olun, borcunuzdur. Çox sağ olun, şefi qərdəş. Təşəkkür. Ustam, çox sağ olun. İsmail'dan ta vurub gəldiniz Bakıya ki, bizə yemək çeşitlərini göstərəsiniz. Çox sağ olun, tamaşaçılarımıza dərin minnətdarlığımızı bildirik. Nuş olsun ailəsinə təşəkkür edirik.